Ümid edirik ki, yeni yarışma günümüzdə yeni iştirakçılarla sizə maraqlı dəqiqələr bəxş edəcəyik. Mən Rıza Mikaylov, 2003-cü ildə Quba rayonu Yerfikəndindən doğulmuşam. Hal-hazırda Emin Əliyev adına 297 sayılı məktəbin 11-ci sinif şagirdiyəm. Azərbaycan Dövlət Pedagoji Universitetinin Şamax filialına qəbul olmuşam və hal-hazırda həmin universitetdə 4-cü kursa təhsilimi davam etdirirəm. Əlavə maraqlarım əsasən bədii əsər oxumağa, futbola baxmağa və universitet daxilində intellektual yarışlarda iştirak etməyi xoşlayıram. Mən Əkbər Ufad İntiqam oğlu, 2004-cü ildə Seyran Şəhərindən olmuşam. 2010-cu ildə Seyran Şəhər Cəfər Cəfbarovdan 1 saat tam orta məktəbin içində daxil olmuşam. Hal-hazırda məktəbə 10-cu sinif şagirdiyəm. Boş vaxtlarımda intellektual oyunlara baxmağı çox sevirəm. Maraqlarıma gələcək olduqda bədii kitab oxumağı xoşlayıram. Bir də dövlətlərin, dünya dövlətlərinin iqtisadiyyatları ilə maraqlanmağı sevirəm. Çox maraqlı, dünya dövlətlərinin iqtisadiyyatları ilə maraqlanmaq. Bəli, əsasən orada həyat tərzinin necə olduğu mənim maraq dairəmi cəlb edir. Hədəfi olmayan gəmiyə heç bir külək kömək edə bilməz. Əziz gənclər, bütün uğurların başlanğıcı hədəfdir. Qarşınıza qoyduğunuz hədəfləri düzgün seçin.